Hesap yine 0-0. Küçükten zerbe ve gol! Hesap açılır. Penaltiden golü vurmayan Nevçi hiç 10 saniye geçmeden Küçük zerbesinden sonra hesap açır. Cavit İmamverdiyev'in sayesinde 1-0. Ötürme pis alınmadı. Başla zerbe ve gol! Dodo! Luis Hilario Dodo hesabı beraberleştirir ve hərbi salamla gol sevincini qeyd edir. 63-cü dəqiqə hesab artıq bərabərdir 1-1. Nizami Hacıyevin ötürməsinin gözəl alındığını qeyd etdi.